Vaxtınız xeyir əziz abituriyentlər. Bu gün istəyirəm sizinlə 2027-ci ildə bizim imtahan proqramı necə olacaq, onunla sizi tanış edeyim. İlk öncə bildiyiniz kimi yeni dəyişikliklərdən 100 sözlük esse əlavə olunmuşdu bizim proqrama ki, onun haqqında mən geniş və ətraflı bir video izah çəkdim. Və həmin video izah YouTube'da paylaşılmışdı. Bəzi şərhlər gözümə dəydi. Onun haqqında sizə danışım. Deməli, bəzi şagirdlər deyim və yaxud da izləyicilər mi deyim, tam dərk etməyib 100 sözlük esse nə deməkdir. Onlar düşünür ki, hələ də biz normal sadəcə 100 dənə sözü tamamladıq. Bu kifayət eləyir, amma o videoya tam baxsaz görərsiniz ki, orada həm dilin standartları var, yəni bizdən tələbləri var, həm də 100 sözlük essenin özünün quruluşu var. Yəni sən istədiyin kimi orada cümlələri ard-arda yazmaqla tam bal ala bilməzsən. Academic writing-də mütləq şəkildə o ardıcıllığı, introduction olsun, both sides, hər iki tərəfi vermək olsun, giriş, sonluq hissə hamısı yerində öz fikrin və s. Xüsusilə də səbəblərdir, nümunələrdir, bunları gətirməkdir, mütləq önəmlidir. Və ən önəmlisi o videonu mütləq izləyin ki, orada bir qəlib paylaşmışam sizin üçün. Sizin işinizi rahatlaşdıracaq bir qəlib var. Onun sayəsində maksimum nəticə əldə etmək mümkündür. Təbii ki, birinci də söz bazamız olmalıdır. İndi gəlin baxaq görək bu 100 sözlük essedən başqa bizdə proqram necədir və hansı nə qədər bal verir? Bunu da qısa bir izah edeyim sizə. Deməli uşaqlar, baxın, bu bizə DİM-in verdiyi nümunədir. Hansı ki, keçən dərs ilinin sonunda bizim üçün bir nümunə paylaşmışdı. Yəni bu formada olacaq imtahan. Deməli, bax burada bir listening var. Amma listeningdə listeningin mətn formasını da verib bizə. Bu lazım deyil bizə. Biz sadəcə burada suallara fikir verək. Deməli, what the passage mainly about deyir. Yəni mətn nə haqqındadır? Standart sual tipidir. Ümumiyyətlə 11-ci sinifin imtahan proqramını demək olar 9-dan eyniləşdirdilər. Tək fərq nədir? 9-da short textlər var, qısa mətnlər. 11-də o yığışdırılıb. Bir dənə böyük mətn verilibdir. Toplam 2 böyük mətn var. Və 9 ilə 11-in ən böyük fərqi, ümumiyyətlə 11-ci sinifin köhnə proqramından fərqi nədir? Burada açıq suallar artıq yoxdur. Siz bilirsiniz ki, 3 dənə listeningdə, 4 dənə readingdə açıq sual var idi ki, şagirdlər ən çox çətinlik çəkdikləri elə məhz o açıq suallar idi. Yəni balın çoxunu onlar verirdi, 5.4 bal verirdi və orada səhv eləmə ehtimalı daha çox idi. Onlar artıq yığışdırılıb, yəni heç bir açıq sual yoxdur, 100 sözlük essedən başqa. Bu da sizin üçün biraz rahatlıq təşkil edə bilər. Listeningin 4 dənə sualı var, 9-dan eyni formatdadır. Suallar nədən ibarətdir? Suallarda biri mətn nə haqqındadır? Verilmiş suala cavab istəyir, variantlandır təbii ki, hamısı. Eyni şəkildə verilmiş cümləni tamamla deyir listeningə görə. Və sonuncu sual yenə 9-cu siniflərdə olduğu kimi sonuncu sual true false 4 dənə cümlə verir mətnə aid, listeningə aid deyək. Bunlardan true yoxsa false olduğunu seçəcəyik. Burada önəmli məqam nədir? Bal 9-cu siniflərin bal standartı ilə eynidir. Yəni hər bir qapalı sual qapalı bizə verəcək 3.3 bal. True false'lara gəldikdə 11-ci sinifdə biz veririk ki, 2 dənə böyük mətn var, bir dənə listening var. Hər birində bir true false sualı var. True false'ların hesablanması listeningdə əgər sən true false'dan 2 dənəsini yazmısansa 0 baldır. 3 dənəsini yazmısansa yarı baldır. 4'ünü də yazmısansa tam baldır. Yəni sən 2 dənədən aşağı yazdınsa artıq ona bal verilməyəcək. Bu hissəyə mütləq diqqət edin. Davam edirik. Qrammatika suallarımızın sayı azalıbdır. 5-ci sualdan başlayaraq 17-ci suala qədər qrammatika sualıdır. Yəni toplam 13 dənə qrammatika sualımız var və qrammatikada daha çox leksiki testlərə üstünlük vermək lazımdır. Burada bir, məsələn, sinonim istəyir bizdən, close meaning, underline word, yəni sinonimin tapın deyir. Bir definition olur, bir də make-up sentence, bunlar standartdır. Baxın, burada diqqət eləsəz, choose a correct match deyir, burada uyğunlaşdırma verib, bu da elə nədir? Leksiki test sayılır. Yəni daha çox
artıq imtahan proqramı tərcüməyə daha çox meyilli olur. Yəni dil öyrənmək zaten sənin lüğət bazanın yoxlanmasıdır. İndi gələcəkdə speaking gətirərlər, gətirməzlər, o sual altındadır, amma normal şəkildə buna doğru gedir imtahanımız. Reading mətnlərinə fikir verək. Yenə eyni şəkildə 2 dənə böyük mətn, yəni DİM açıqlama vermişdi ki, mətnlərdən biri digərinə nisbətən daha asan olacaq. Yəni biri daha çətin, biri asan mətn olacaq. Amma heç bir fərqi yoxdur, quruluşunda heç bir fərqi yoxdur. Yəni 4 sualdır, yenə bir true false sualıdır. Geri qalanları da mətni əhatə edən suallardır və sonuncu sualdakı 26-cı sual. Yəni esse sualımız. Dediyim kimi bunun haqqında çox normal, yaxşı şəkildə hazırlanmış bir videomuz var. Yəni oradan baxıb hər şeyi daha yaxşı dərk edə bilərsiniz. Nə probleminiz var, həll edə bilərsiniz. Mən sizin üçün xüsusi qəlib də hazırlamışam orada, bayaq dediyim kimi. Bax, burada ESS standartları verilibdir. DİMin səndən tələbləri. Buranı da izah eləmişəm o videoda. Bunu başa düşməyən bəzi insanlar var ki, görürəm də yazırlar ki, məsələn, niyə belə çətindir, niyə belə, nə bilim, çox şey tələb olunur filan, amma bu hissəni sən dərk eləməlisən ki, DİM səndən nə istəyir? Sonra sən esse yazmağı bacarmalısan. Yoxsa mən elə əvvəlki quruluşla hər hansısa bir hekayə yazım ora, onu istəmir səndən. Essemizdə yenə 9-cu siniflərdə olduğu kimi 16.6 bala təxmini bərabər olacaq. Yəni, balımızın böyük bir hissəsini esse verəcək. Essedən yaxşı nəticə almayan, yaxşı bal almayan şagirdin ümumi nəticəsi yaxşı ola bilməz. Digər suallar gördüyünüz kimi bütün sualların balı bərabərdir. Burada önəmli məqam, fərq yaradan məqam nədir? Essedir. Bütün mövzularla bağlı xüsusilə də qrammatikaya əlavə olunmuş, keçən il əlavə olunan yeni hissələr ki var idi topluda. Onların hamısının bir-bir maraqlı sualları olsun, mövzu izahları olsun, mütəmadi kanalda paylaşacağım. Sizə dəstək olmaq üçün hər birinizə uğurlar arzulayıram.